Halkımızın her bir evladını o kadar sarsılır ki ürəkləriniz, qəlbləriniz belə bir dəqiqə bir mənə bir qəbristanlığa çevrilir. Hər birimizin ürəyində Osman Ali'nin, İsmet Qayıboğlu'nun, Mehmet Əsədov'un, Ali Şəfərov'un, Tork İsmail'in, müqəddəs qəbirləri var. Mənəvi qəbirlər. Onlar çoxlarımızı nə sevinməyə, nə gülməyə qoymur. Buna bizim mənəvi haqqımız yox. Nə qədər ki, Qarabağ erməni tapdağı altındadır. Bizim yəqin ki, özümüz görülməyəcək. Osman adımı ümumiyyətlə həmin faciənin üçüncü günü idi. Mən Sumqayıtda yaşayıram. Və bir Əli Kərimin sözü olmasın, dəli bir istək keçdik onunla. Zəng elədim, xahiş edim rabitəçi qızlarımızdan ki 94-43-00 birləşdirsin. Bilirdim ki, bu qəbul eləmək istəsəm də, istəməsəm də Osman Məlim yox. Ancaq mən dəli bir istəklə telefonu götürüb Solmaz xanımı çağırıb telefona Osman müəllimi istəmək istəyirdim ki, Osman müəllimə telefon açalım. Osman müəllimə istəyirəm. Bir neçə dəqiqə keçdi. Başa düşdüm ki, Solmaz xanımı ailəniz çox sarsıdacaq mənim o dəli istəyim, o hərəkətim. Fikrimdən daşındım, yenidən zəng elədim qızlara, xahiş elədim ki, nömrəni birləşdirməsinlər. Mən ya da hər hansı birimiz taleydən bu gün razı ola bilmədik. Ancaq mən taleyə haradasa az olsa minnətdaram ki, mənim üçün bıraxılan az-çox ömür məsafəsində məni belə gözəl bir insanla, Osman müəllimlə rastlaşdırdı.